Dünən hələ yox idi saçlarının ağları. Toy üçün böyüdürdü analar, uşaqları. Bugün öz balasını vətənə qurban deyir. Deyir sonra ağlarıq, deyir sonra saxlarıq ölənlərin yasını, yenə bütün sağları vətənə qurban deyir. Deyir gedin, vuruşun bu vətən savaşında. Durmaq ayıbdır, ayıb. Bu yaralı vətənin torpağında, daşında qan hələ qurumayıb. Qan hələ də qan deyir, bunu öz anan deyir.